özü də sıxılır kimsə onu hörmətdən salanda. Bu hiss bizdə var. Şeytan bu hissə, bu duyğuya vəsvəsə edir. Necə? Deyir, bax, filan kəs ucalsa, sənin hörmətini saxlamayacaqlar. O qalxdıqca sən düşəcəksin. Təhqir olacaqsan. Aşağılanacaqsan. Bu hissə necə görürsən təsir edir? Bu da narahatdır, o qalxsa mənim evim yıxıldı. Ona görə istəmir o ucalsın. Müəyyən planlarla əlindən gələn, eləyir ki, o qalmasın. Baxın, bəzi adamlar var, heç onlar gələk ucalmasın da, o bildiyi, o dinin düşməni, bəşərətin düşməni, onu heç arzu eləməzlər ki, ucalsın. Onu qoyduq kənara. Söhbət kimlərdən görür, bilirsiniz də, özümüzdən, yəni yaxşı mənada o insanlar ki, cəmiyyətə faydalı insanlardır, özümüzdən siz nəzərə tuturdum.